Skleroterapiya gecə gündən bir icra oluna bilər. Yəni, bu seansların arasında nə qədər vaxt verilməlidir? İlki dövrdə, yəni təzə pasiyent müalicəyə başladıqda, skleroterapiya bir gündən bir, iki gündən bir icra oluna bilər. Yəni, bir ilkin seanslar tez-tez olur. Lakin zaman keçdikcə, hansı ki müalicə ərəfəsində bütün damarlara bu iğnələr vurulur, skleroterapiya olur. Ondan sonra artıq skleroterapiya bir həftədən bir, 10 gündən bir seanslar icra olunur.